Azərbaycanın ev sahibliyi ilə İqtisadi Əməkdaşlıq Təşkilatının Energetika Nazirlərinin 4-cü iclası keçirilib. Video konfransda iyyətin üzv ölkələri və bir neçə beynəlxalq təşkilatın nümayəndələri iştirak edib. İclası sədirliy edən Energetika Naziri Pərviz Şahbazov enerji vasitəsilə inteqrasiyada Cənub Qaz dəhlizinin rolundan danışıb və bildirib ki, Cənub Qaz dəhlizinin şüra bəyanatmasında əksini tapması layihənin bölgənin rifahında strateji əhəmiyyətinin ən güclək səviyyədə təsdiqidir. Nazirin sözlərinə görə gələk dəkdə təxminən 700 meqavatlıq bərpa olunan enerji layihələri üzrə planlaşdırılan hərəkətlər, həmçinin Xəzər dənizinin külək, Qarabağın isə Zəngin külək, günəş və hidropotensialının birgə istifadəyət daxilində enerji və iqtisadi əməkdaşlığı dərinləşdirə biləcək imkanlardır iclasın yekununda iqtisadi əməkdaşlıq təşkilat çərçivəsində enerji əməkdaşlığının möhkəmləndirilməsi məqsədi ilə Bakı bəyanatması qəbul edilib. Sənəd iyyət üzvləri arasında təmiz enerji mənbələri üzrə geniş əməkdaşlığı nəzərdə tutur. Bəyanamədə Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yaşıl enerji imkanları vurğulanır. İyyətə üzv dövlətlərə və beynəlxalq təşkilatlara Azərbaycanın yaşıl enerji konsepsiyasını dəstəkləməyə çağırış edilir.